Necəsiniz? Şükür qardaş, belə də. Xalqın yaxşılığına doğru gedirsə, bizim üçün hər şeydir. Allah razı olsun. Əlləşirik. Dəstəkləyirik. Biz xalqıq. Allah qardaşlarına gördüyünüzdə görə yolu. Sağ olun, Allah tükək. Çağda mən gəlmə, qustusuna gəl. Sağ ol da. Necə, sağ ol, necə. Sağ ol, Erdoğan. Sən məni həməşə yoxlamazsan. Mənim yoldaşım şəhidlər. Ha, necə, sağ olsun. Bizim məntəqiyyə tutmamısınız. Canın sağ olsun. Deyəndə bizə kişi nətərsən, nə var, nə yox. Sən verəməm, həmişə telefonda sənəsin. Var olanım, Allah razı olsun. Bizə görə söz qursun. Allah var eləsin. Çox sağ olun, var olun. Allah nazılarımlar ona çatdır. Çox sağ olun. Böyük ramız var. Çox sağ olun, minnətdarım, var olasın. Allah razı olsun. Çox sağ ol. Umarı çıxışlarına, ədalətli çıxışlarına. Allah razı olsun. Hamısı razıdır. Doğrudur, həqiqi mənədə sizin kimi adamlara bu elin ehtiyacı var, Allah. Möhtacı var. Va, estağfurullah, estağfurullah. Samımız eyni, eyni adamı. Siz beyninizin hökmü ilə yox, vicdanınızın hökmü ilə yarışsınız. Sağ ol. Yəni insanların daxilən, batində vicdanı varsa da, o həmişə adamlara qarşı bu münasibətdə çox hədsiz dərəcədə səmimi və ədalətli olar. Sual balam. Buyur. Deputat seçiləndən sonra mən nənəni yoxlayacaqsam. Sualıma cavab. Bax. Burdasın. Burda 3-cü mərtəbə. Ha niyə 3-cü mərtəbə? Niyə yoxlamıram anam nə deyir? Mən belə də yoxlaya bilərəm. Siz olsa bizim də ofis yaxındadır. Sən məni həmişə yoxla. Mən bunun yoldaşıyam. Allah sizə can sağlığı versin, mehribançılıq versin. Var ol. Çox sağ olun. Deməyin, sənə görə mən aksiya gedəcəm. Əziyyət çəkməyin, anam. Ürəyinizdə bizə səs versəz yetər. Yox, yox. Mən həmişə səs gəlirəm. Bizə siz neyinizsiz? Gəlmişik sizdən səs istəyək. İnşallah. Ədalət olsa seçilərsiniz. Ay, şəffaflıq olsa, düzgünlük olsa %100 seçilərsiniz. Allah eləsin. Biz necə sağ olun, sizin də. Salam əleyküm. Orada şapıltı gedir, oyunçu aparsın. Necəsiniz, nə var, nə yox? Bizə görə söz qulluq. Qulluğumuz qulluğumuzdur. Qulluq sahibi olasınız, qardaş. Dairəmizə düşsə səs verin, düşməsə də canınız sağ olun. Həmişə sizinlə razı. Sağ olun, qardaş. Gecəniz xeyir, sağ olun. Sağ olun. Salam əleyküm, qardaş. Necəsiniz? Sizə səs verəcək. Var ol, əzizim, var ol, var. Yox, sağ ol, qardaş. Sizi diqqətlə izləyirik. Sağ ol, qardaş. Var ol, axsaq qalmışsınız, döyüm. A kişi, dünya vecrə döyür sən, hə? Dünya vecrə döyür, hə? Gəl, gəl, aksaq qal.